Australia, what it appeared, it's the ledge. Режиссеры постановщики. Модель Бомбер, Павел Маслянов. Операторы постановщики. Азур Мехтев, Рафи Калиев, Олег Перкуладов. Художники постановщики. Рашат Мехтев, Ильяс Сафаров. Композитор. Эльдар Мансуров. Звукооператор. Чамал Сиридер. Монтаж и Сыгаджио. Режиссеры Саадат Мадонова, Анвар Касан. Музыкальный редактор Исмаил Дашев. Ассистенты режиссера Токтюбашев Сафаров. Ассистент оператора Агари. Художник по костюму Закрой Махмудов. Административная группа Алиев, Алиев, Магералов, Усонов. Художественный фильм «Приговор». Главных ролях Бабек Надурмагулов, Таир Хаям Асланов. Смотри, не слушай. Буртаю. Задумался, наверное. Вы здесь. Работай. Да, с работы. Премьера. Ты разве не идешь?
Yox, gedə bilmərəm, siz başım gönlə gündədir, işdən indi çıxıram. Siz gedin, mən də gedim evə, dincərim, üzümü qırdım. Axşam zəngləşərik, oturub premyeranı qeyd eləyərik. Razısan, yaxşı? Ha, bay yadından çıxmasın ha, axşam zəngimizi gözləyirəm. Zəng eləyərsən, yaxşı, axşam zəng eləyəcəyəm. Barək! Babək! Eşməkdən danışma bək! Ha, axşam zəngləşərik, danışarım, yaxşı? Yaxşı, zəng eləyəcəyəm. Баба. Рашид гел. Рашид, сейчас слушай. Тебя спрашиваю. Надейте. Что сказал? Надейте, дир севданан. Сказал, что у севданан. Сергиса açılır, надейте. Он будет там. Дыры orada olacak, gelsin. Ha. Да, знаю. Хабарым var, метрода görüşürüz. Я метро встретил. Мама, у меня бы шея была. Покушать нечего. Вот. Да, сегодня не имам шаг. С утра ничего. Ажина надела. Голодный. Что приготовил? Сам беремедий макароны. Суп макароны, который ты не любишь. Нет. А что? Отсюда. Без мяса. Асалабин. Дорогая была, не смогла купить. Везде сатурдула. Продавали. Надо было купить. Алайдин, да. А почему не купил? Инди дейдик ки пулум ёк. Сейчас скажу, что денег не было. Ага. Сам диас. Ты скажешь. Ничего. Ну как? Выше. Тузду да? Не соленый? А, ладно. Вкусный. Öyle ise diriler. Ay seni, ay seni. Эх, Бабек. А, Вала, ты говорим? Ты мне скажи. Сам на вахта, чем петля ли ерем эти кирпицы? Рабочим работам. Ты шир бунна на трухом сам? Петля для этого ты учился. Не, не, не. Хамелли башта бир ишим гулпуннан япышта. Yapışmışam da. Что поделаешь? Bizim institut belədir da. Okuyup kurtarırsan, 5 gün orada sana, 5 gün evde. Tam 5 yıl. Yaman zarafatçılsan ha. Никакой Heç tarafından kalmışsan. İnstitutta bize öyle zarafat öğrettiler da. Raşit senden neçe yaş kiçiydi? 5-6 yaş olar. Ama bak. Mesele yaşta değil. Ne başlarsa ol. Bugün sabah evlenir. Bu da zenit. Sana ne olur? Atıştı. Ahı, ben de anlayam. Я же тоже мама. Ben de neve görmek istiyorum. Кошак кызды нишанлысы. Красивый у него. Севда да, бизим гойсымыз. Это наша соседка, Севда. Ай, бабек, ай, бабек. Хеч сэннам бачан. Тобой разговаривать невозможно. Хэр сөзімі бір гулп койырсан. Как спокойный отец. Рахмэтты атолог сыйсан. Білмірэм, сэнда бұл нахасия. Узах характер у тебя. Мама, очок стадиемден де. Это от любви к тебе. Чай чайся, а? Чай будешь пить? Да. Орда. В той комнате. Şəkilisi tumpulumdur. O bu resmi dedi ki, ondan qabaq çəkmişdi. İndi isə o daha profesional işləyir. Doğru. Yəni, bu işlərin dəyişi? Yox, işlərin dəyişməyini dəyişməyir. Sən başı sağ ol, məsələn çəpmür, vallaha gerək. Bu şəkili heç... Bəs bu şəkli kimi çəkib tapa bilərsən? Əlbəttə, bu ki... Пожалуйста. Çok sağ ol. Спасибо. Bu şekil senindi. Benim aynen. Üzve demeye olmasın, çok yakışı çekildi. Minnettarım. Sen çeyimsin. Это твоя работа. Ama nereden bildin ben çekmişim? Ben bu şekil senin emlakında görmüşüm. Yaman dikkatlisin Reşit. Bilirsen, evveller sen çok zarif işliyordun. Ama burada,
А здесь какая-то жестокость. Аклыма geldi, seçtim. Да, пришло в голову и на себя. По-моему, Лазарев. Бибика, бабушка. Извините на минутку. Кирким, гелиш. Ты смотри, кто идет. Салам. Салам. Нечестно. Честно. Сизин, не сэй. У вас, наверное, капуста стоит на разговор. Сизин, привлекаю. Я вас разлучу на минутку. Да я ничто не говорю. Видела Абутрагина? Интересно, но пирай не дадут. Настоящий сюд. А где? Бах, вот там. Вон там. Кидим, бах. Я. Посмотри. Bu şekil hakkında ne diyebilirsin? Şu tut kaşığı. Yoksa hoşuna gelir. O şekil sevgilidir. Düzdü. Sevgili Sedat'ta kızdı. Çok ince sıvı var. Очень нежный вкус у нее. Яхше. Без солнца такие. А где твой друг? Бостон Харда. Баба. Где? Баба, я снова бедан тезе гел. Баба, кто с работы? Где он отдыхает? Чух, Карида. Интересно. Мне казалось, что он всегда энергичен. Пойдем к нам. Выпьем шампанское. Если вы будете интересоваться о Пушкине реально, то Мне будет очень интересно. Конечно, будет интересно. Sen yesen teze maşını almışsan. Bu işte ne olur maşını mı? Toyota yoksa Mercedes? Bu işte Toyota ili Mercedes. Da ne? Ne olur bu maşını? Ne rahat. Очень удобная машина. Her şey kaydı. Şvarts mı? Şvarts почему там стоит? Orada nasıl? Там почему кабину собрались? Belki sen paylaşırlar. Onda gedim savab kazanım. Pardon, git. Ya, tozu paylaşırım. Ama tez gel ha. Gidin çalışarım. Estarayız. Ulan sigerim, onu da sarı kimi. Kalar mıyım ara? Kalarsan. Останешься. Yakışıdı. Buratino, kalırıq. Остаемся. Ну, баба. Что случилось? Дышим, дышим, кызлар. Улезайте, девушки. Зимбит баладе вадиб ишимиз бар. У нас маленькая дверь. Сиз кишлягамыз бир безин кырасыз. Бәлки эле беле яхшыдыр. Может так лучше. И сонра сине görüşлер. Мы потом с вами встретимся. Баха, зимбит гözeyeceğiz. Яхшы, зангелер. Я кузат твоего банка. Да, пахани. Мен вахшам элде олазагам. Элдедим. Вечером буду дома. Мен чалышарам. Кеш долса, сана зангелер. Если даже будет поздно, я тебе позвоню. Чао. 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 Ну, что случилось? Буратино, орда эле бир гүл бар ки, мен өлүм эле билесин дермекшин. Я такую не пробовал. Я сюда хошуна келмеди. Йок, хошуна келди. Ону хошуна чыгыш үчүн керек бир гүл сурасам. Йок, йок. Сурасам мен проблема. Бир кыз чекти. Ха, эле бир. Я понял, что вы стрихте, сизин сөйбөтүн заманы болду. Извините, что мы вам помешали. Бизге дедилер ки, нам сказали, что вы отменяли той картины. Эли? Да. Менен? Нече билет? Жазаныз ля. Что? Неча дайга сыйма. С вашего позволения, мы хотели побеседовать с вами. Онда без сизы о расмин яды гözlerim. Мы ждем, когда у вас есть картина. Я сейчас подойду. Сын сэнни шекиллерни алмак истэн иштэллер. Капу лучше сэкмэсэн ана. Смотри, не продышу. Хайда мэн дэ бэхт кэдэм гэрим дэ дэйрлэр. Севда. Севда. Эйр олар. Если. О шекил алмак истэсэлэр. Они захотят купить картину. Яхши. Эйлэмэ истэрсэн. Что ты задумал? У меня не мишим. Это мое дело. Гелер. Идет. Эшидрем сизи. Я вас слушаю. Джазы верим, özümüzü тенгим edin. С вашего позволения. Onun adı Nadir. Его зовут Nadir. А меня Акин. Çok hoşta. Очень приятно. Benim size adım Sevda. А меня зовут Sevda. Çok güzel. Çok güzel Sevda Hanım. Очень приятно. Birini istedik ki. Мы хотели бы знать. Biz de sizi içiye. Насколько вы оцениваете свою картину? Garibedim. Интересно. Benim resminde size ne hoş geldi. А что вам понравилось в моей картине? Çok şey. Очень многое. Evvela önlerin zarif işlenmeyi. Как красная краска. Onlar öyle bir algamın hükmanlığı altında. Başım hepsi остальные краски вокруг себя. Yok onunla. Yani zaburavaydı. Unudun onunla. Sevda. Neydi? Biz sizin resminizi alalım. Покупаем вашу картину. 50 mi ne? За 50 тысяч. 100 mi?
100.000 siz 100.000 dediniz. Ne diyeyim ki ben razıyım. O var. Onda başka söz lazım değil. Önde para gerek. Benim dostum hem şekli mi telesi. Bu durumda biz kurasın hem de sergide elbette sizin icazanızla. Ben itiraz edemem ama onunla ele gelir ki siz İmzi Bahçı'dan icazı alsanız daha yakış olur. İmzi Bahçı'nın geldiği kapalı. Vaktiniz var. Elbette var. Onu da gidiyoruz. O da başlatma sen halledin. Saat 18'de Sahra Mürt Kulübü Babek. Babek. Dur oğlum, dur. Babek, tamam. Dur git yerinde olsan. Dur, tamam, dur yürü. Dur. Bana baktın. Ты смотри. Harada geldi uzak. Где попал уложиться? Başını kaldır. Подними голову. Şimdi yat. А теперь спи. Bela. Tebrik ediyorum Bela. Tebrik ediyorum Bela. Tebrik ediyorum. Sevindirici oldur ki bu sergi salonu açman gününe. Hele böyle böyle çalışsak ameliyat elememişik. Biz çok sadık ki sizin ilk avuzlarınızda. Ona göre icazı verin size çatan faizi vererek. Sevdet Hanım, bu ise söz verdiğiniz kimi resmi göre. Hayata kalkmama bir şey. Bu münasebetle ben sizi şahane en yakışı restoranına davet edeceğim. Ve memnuniyetle memnuniyetlerdim. Ama izniniz gördüğünüz gibi sergi salonu açmanız çoktur. Ona göre de ben iş başında olduğum için sizden özür istiyorum. Ama bana öyle geldi ki Sevda Hanım hemen meclisten mütlak iştah edemezdi. Çünkü nece olmasa sebepkendir. Etiraz edemezsen Sevda. Memnuniyetle giderim. Resul da nasıl başladı? Если бы Рашид согласился. Рашид kimdi? А кто такой Рашид? Şey tartırsan, bir resmedek. Yok, daha doğrusu istem. Честно говоря, не хочу. Onda, gelin şu anın yanına. Пойдем к роялю. Gel gidelim. Пойдем. Aaa, öyleyse, onu da davet edeyim. Onu надо пригласить. Hiç bilmirem, razı olar. Должны знать, согласиться ли он. Olar, olar, elbette olar. Конечно, согласиться. Yaşı, ne değil, hemen de gidelim. Tamam, пойдемте. Куда отнести? Апар чари. Отнеси домой. Старых мы? Не скучайте. Мы сейчас с ним работаем. Не волнуйтесь. Решит. Бабик ждет нашего звонка. Даже если поздно будет, мы позвоним. Старых мы? Не скучайте. Решит. Решит. Ты не смог бы нам помочь? Да, конечно. Не скучайте.
harada belədir? Nə etdin zədə oğlum? Elə bil heç kəs yaşamır burada. Hə, şey, bağ evidir də. Da etdin, da etdin. Bağa baxsa, bağ olar. Bu düşlidir zədə ki. Baxmasan, dağ olar. Nə bu düş? Sən mənə şey verəsə fikir vermə. Din ayətin yablaşıq. Gəl, gəlmişik. İdi, qaşlı. Bura bax, küçük. Duşun, sən mənə verək ki, təsəm oranə. Küçük, küçük. Acı al! Ne kadar? Sevda, Bigi. Bigi açıldı. Tez ol, kaç! Ne istiyorsunuz, Bigi? Düşmez. Şey. Al içi şişini. Kaptarım. Tabi ne sen? Kassası. Zatını yer ver. Kassası bir. Zatını. Çıxar, qazım deyir, çıxar, onunla qısabı çürütməliyəm. Niyət yastım gözünü və şükətli. İndi çürütdüm. Vaxt qısabı və şükət olsun. Görürsən, dərməli güldü. Gülüş, qaqal, qanfet. Bilmi istəyirsənsə, mənim qayfımın ölüb. Onunla qayfı qalmıyor. Ay, ərif. Bil ki, evet. Kayf gülü kokuyanda gelir. Kayf gülü kokuyanda gelir. Kayf gülü kokuyanda gelir. Bakalım. Salam aleyküm. Ooo Adil dayı. Salam aleyküm. Ne gelsin? Yakşıyam sağ ol. Siz ne gelsin? Yakşıyam. Buyurun içeri. Yok yok. Bırak Hacip komutu. Ben öyle geldim öğrenem. Reşit sizde mi yoksa yok? Yok bizde değil. Yakşıyam içeri bir iskan çay. Çok sağ ol. Sağ ol. Yapaydı. Adil dayı yakşı değil. Gelin içeri bir iskan çay. Buyurun. Ay yok. Çay bu pit. Benim çayım budur ye. Sinok vot moy çay. Bilirsen. Baba gel gel bize. Lanç babi. Oturun biraz söhbet edelim. Pardon Berleşerik. Pardon varayım. Gel gelik. Pardon. Gel, gel, gedik, gel. Söhbet eyleri, yüzsüz buralım. 100 gram koyayım. Evde tekem. Tüm bu yerdim acil. Bacım. Yaxşı Adil dayı. Xaraşı Adil dayı. Bu saat aynımı değişim gelirim. Yaşat bir adil köprüydü. Ben seni aşağıda gözleyeyim. Yaxşı. Burada yetebilirim. Sağ ol oğlum. Sağ ol oğlum. Sağ ol oğlum. Yüzü yolu için. Geçiyor. Каждый вечер. Рашид юхуя гиденден сонра. Когда Рашид засыпает. Мэтбэха гелип. Я прихожу на кухню.
sevgilimden söhbət edirəm. Bir az qalayırsa suya istəyirəm. O isə heç mənə məhər qoymur. Nana mənə təqbuddu nə sluşuyor. Elə hey. Zəmanəsə söz qoymur gələmi. Qabqacaq yiyor. Moy tarelki. Təmizlik eləyir. Zanimayət səbəti. Onu xaric edirəm ki. Я её прошу. Мне не сузди. Скажи хоть одно слово. Анча о ей чагсыны да ашмур. Но она ничего не говорит. Ах. Орда. Он там же стоит. Кыжде же даланып. Мне кулагас. Внимательно меня слушает. Дедикирик насаттымызы gözлик. Опаздывал, хоть и нужно. Распрулар. А эти? Эш не olmaz. Ничего не было. Эш тайги аманты берип кайдыр. За 5 минут, а там же деньги придём. Я. Gedək. Özümə söz vermişdim ki, onu qoşmayacaq. Gece gündüz işliyordum. Много работал. Çoklu pul kazanırdım. Zarobatıl очень много. Oysa... Но она... Анна, что там случилось? Я не знаю, капнуть разве что он мог умер. И не устает. Сын говорит, ну ладно. Пойду посмотрим. Кара гидерся. Никуда не уходи. Кара гидерся, Анна. Еще я чихаю, Белем. Сын говорит, пять адам из рук. Пойду, Анна, человек убили. Сын говорит, тезе тюрьмадан чихнусан. Ты только вышел из тюрьмы. Сен бишбалан бар. Сору сен дауынca ким тюрьмая гелечек? Кто посмотрим, что тюрьмы будет ходить? Чекин коймарам. Дуэрлер, дуэрлер чихып гидерлер. Сен калдер. Яп, сакит ол. Ну ладно. Успокойся. Пойдем. Thank you.
Hala gidiyor. Ses geçiyor. İlahi! Bu ne? Za što ih tak? Ne musibetti! Ay canat! Buraya gelin! Za takim grechiyanı rasplaçivayetsin. Ben bir kurbanım sana. Her şeye gitme. Her şeye gitme. Her şeye gitme. Her şeye gitme. Allah gitme. Yok hocam ver. Ne olur? Ne olur? Ne olur? Zerifi kılıkken geldi. Allah, o kişi getirin. Lan tazlanı üstü onu da neyse. Vaziyetimden haberiniz yoktu. İzlenci kafamın insastığı. İzlenci. Değilsin o kişi yatırı kapıdaki. Evet, maşını yapıyor. Gör belki sen bir şey öğrendin. İzle uzman. Yakışır, Raşid necədi? Onun vaziyetinden ne haber var? Что с ним? Allah bu ne müsibetti belə? За что их так? Dünən onlar sərgiyə getməli idilər. Они вчера должны были быть на выставке. Biz yerdeydik. Мы вместе были. Yaxşı, yaxşı, ağlamayın, özünüzə alın. Не плачь, успокойся. Я сейчас приду. Я сейчас приду. Bu harada olub? Где это случилось? Necə olub? Bu, bizim kətdə xarabalıq yoxdur. Orada. Это заброшенный дом в нашей поселке. Gördüm, çağırırlar. Я слышал, что меня зовут, и я вышел. Mətəl qalmışam, ya. Ya, o qədər bıçağı vurmuşdular o uşağı. O qədər qan itirmişdi. Yenə qızı getirib çatdırıb bura. Arkasıdır. Onu Danyos diyormuşku, danışıqlar o. Allah. Bəs onları kim vurur, bilmədik? Mən görmədim, mən molların sesini oyandım. Ya, prostosun, ya, görürsün, Allah. İlahi. Ramiz, sen ne vaxt gelmişsin? Dikkat edin. Çoktan gelmişim, həkimin yanımda. Neden buradayız, uğraş aldım. Yok, işe gitmemişim. Həkimle danışım. Dedin ara. Salam Ramiz dayı, necesiniz? Zdravstvuyte, dede Ramiz. Ramiz dayı, Sevdanı görmediniz. Yok, görmedim. Sevdan kakım sastayını. Ne oldu, onun yanına bırakmalılar. K nim ne atmışlar? Adil yordu diyorum. Adil paçımı da atmayı. Ha, o özünü biraz pis hissediyor. On sebeple kuşuştu. Koy havada dayansın, ev yok. Kuş dayı navozdik. Спасибо за успокоение. А, мне веле гели, что нас меня гизледли. Мне кажется, что я ничего не думаю стать. Хотя. Почему никто не хочет? Улар гетран очи да дии, что меня ничего не görmem, что меня ничего не думаю. Ничего не сказал мне. А, или да, улар başa düşmək çox çətindir. Их понять очень сложно. Bilmək olmur, kim düz deyir, kim yalan. Не знаешь, кто. Я шунда белеген. Бабек. Sen Leyla'nın yola sal, o gidip evde bize bir şey alır. Yok, yollara bakar, ne sundu değil kızım. Yaxşı, gəl, gəl, gəl. Biz burada gözləyəcəyik. Gəlin, gəl, gəl. Siz darıxmayın, ben çat qaydasam. Allah'ım ötürsün. Bir şey bilirsən, sekiz. Həkim deyil, her şey yaxşı olur. Ulaşıq qazan mı? Sen de özür dilerim. Yaxşı, zəxş. Yaxşı. Her şey yaxşı olacaq. Gidip kızına baka bilərsən. Bu mənim sevgili İsmail'dir. Asan değil mi? Bacım. Sen de sergideydin. Ne tür bir bayan adıstık? Sevdadan şekil alanlar, onu da Reşli de ele bu münasebetle kartını, onu приглашили их в ресторан. Kim bilirdi ki böyle olacak? Kto думал, что так будет? Dert gelende haber vermiş. Bu ne kadar güçlü olmasan ki, o soğuşamdan sonra da özü yitirmeyesin. Ya da bu просто сумма, настолько таким же, как был до него. Tanımışsın onları? Yok. Ты знаешь их? Ama çok medeni, nezaket uşak. Benim için kulturni, intelligentni, ребят. Zövkle, giyimi. Мне особенно понравилось. Tatlı, satkusun böyle adet. Sen dediğin o medeni, nezaketli adamlar, bazen en alçak, en rezil emellerin sahipleri olurlar. Oğlum niye böyle fikir etmişsin? Şimdi tak donuyor. Belki onların özlerine de bir kenar mısın? Sen mi gidiyordun yahut öyleyse? Ah, yüreğime damı, iş olan bir şey. Ne kadar tatani? Eğer onlar eleyipse, ben arkayla ki, Nilistan yaka kurtarabilmeyeceğim. Nilistan yaka kurtarabilmeyeceğim. Yaxşı, sen git, benim işim var. Aha, yaxşı. Ne lan, değil değil. Ayıp ayıp basmayın sana. Selia. Vat. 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 Salam Melek. Aleyküm selam. Ağa Kerim vardı oğlu. Ağa Kerim gidiyor. Ağa Kerim.
Bəlkə Maradona deyil. Orta Maradona. Maradona. Qonaq gəlib. Qonağa Maradona nə bilin göstərir. Takoşik deyil Maradona. Balansa. Yaşı güləyə. Gel, gel, gel. Sağ ol. Spasibo. Maradona'nı neynirsən? Ma gəlməz ki, kızın isperənsi çəkəcək. Allahın qabağında. Kim bu binabata peribir? Ah, ne günah işletmişik ki, bizə belə zülüm verir. Burada Allah'ın ne işi var? Kriçon tutdu. Günah hər ikimizdədir. Ne oba binabata? Ne? Ha, hər ikimizdə. Da, da, ne oba binabata? Onu belə tərbiyə eləmişik. Biz hələ rəşidə sağol deməliyik ki, bizim bizi xilas edin. Spasibo, xoyt rəşidu, şu da onu spasibo. O heç bir çətinliyə rast gəlməyik. İnsanları heç tanımayın. Biz onu elə tərbiyələmişik ki, nəinki bizim istədiyimizi, hətta bizim fikirləşdiyimizi eləyik. Seva onu elə, Seva bunu elə. Hətta görmədiyi çətinliklərin hamısı birdən başına gəlib. Görürsən, qızınız nə haldadır. Yaxşı, yaxşı. Sən gələn əşrafları tapasan. Yaxşı, yaxşı. Bu dojun nəyti? O canından keçsən onları tapıb cəzasını verməlisən. Yaxşı, Arxan, onları yerin üstündə dosa tapacaq. Mütləq tapmalısan, mütləq. Kim lazım? Kim lazım? Arxan burada olur. Arxan bizə yardım edir. Gidi zaman. Bir daha gözü kıyar. Padaş ne? Hakem, sen soruşun. Hakem, tibes bu aşı oldu. Ne hakem, hakem, sağ ol, sağ ol. Ben kadar sesini duyar, ucuz animal seslayımı zilani. He, he, hoş gelmişsin he. He. Gel buraya, gel buraya. Zastur, zastur. Ay, gel buraya, gel, gel, gel. İzli izli kalbi. Gel, izli. Ha, hadi sen, buraya. Gel, gel, gel. Gidin astor, seyir yaklaştığını gör. Bistro. Sen necesin? Gel köyüme, gel gel. Ya. Hoş geldin. Oy maşallah. Sen de işe oraya fikir verme. Din hoş geldin sen. Geç otur. Hele. Rekazi. Otur. Sadis. Ha, haradasın ha? Görsemiz ha. Tamamlaşmış ha. Ama sen değişmemişsin. Bir balaca kocalmışsın. Atı küçük pastalar. Kaldın ağır günlerdi. Durdun ağır günlerdi. Sen günlerdi. Ha. Karoş üstü tut. Böyle bunları görme ha. Bu bir işe. Bilmem seninle. Bir tane kurup işimiz var. Ne kasas da var. Abaşın Ha sözlü adam olmuşsan. Sen ben yanıma elə belə gəlməzsən. Diyorum, sözün, söhbətin. Şimdi adım var bəlkü. Dillən ha. Skaji. Üzünü desem... Честно говоря... Bir iki işim var. Neyse adım var. Belə deyil, iş kaçmaz. Padajdi. He, ne oldu? Gide tam çay. Buyur. Özge ne var ne yok? Konu. Konu. Hoştu. Alın. Sağ ol. Evlendin mi sen hala? İzleniyor musun? Sen evlenmiyor ha. Ya kimdir ona bakıram? Besinti de. Bu sana yol almalı. Sonra ki işin yakşı, evin yakşı. Allah'a şükür hep bu desin. Sen normal mi? Ulaşma ya çıkmayız. O soranın sohbeti değil. Ulaş bana. Ne yapar ki benim adrugum? Özüm bilersen. Kere izleyin sağ ol. Yes, buyur. Yok sağ ol. Net yemişim. Spasibo. Ama kendi de oynar olsun. İş olsun olsun. Sağ ol. Açıgo. Spasibo. Yakşı, sohbeti öyle mi? Rasgazı, çöm diyorum. Hiç bilmirəm nədən başlayayım. Ben daha önce ne zaman başlayayım. Ben başlayayım, ne başlayayım. Biz gladım onun açını. Bir sen babek. Znaş babek. Ben senin için her şeyle meyve hazırım. Ne tibet bir söz diyor bu. Soruş ki ne niye? Znaş paçımı? Onu yarı ki. Potamuştu. Ağaçarıyım. Yaksılığı. Dabro. Yaktan çıkarmır. Nikakda ne zabıvaydı. Ağaçarım. Ağaçarım. Siz de orada. Başlı bir pasiyolki. Uçuk evde. Zabroşunum da. Ben de ya, birden. Stoy, stoy. Znam. Birden. Znam. O kimin işidir? Это чья работа? Oğlum, benim dostum. Это старый мой близкий друг. Baba, sen gel bu işe girişme ya. Ты не вмешивайся в это дело. Maslahat görmürüm. Не советую. Lazım değil. Не надо. Korkuram, ucuzu veriyorsun. Боюсь, что ты проиграешь. Özüm bilirsen ki. Ты знаешь, ben что... Ben hiç neden korkmuyorum. Я ничего не боюсь. Baba, ben seni... Вот поэтому я тебя... Tanrıma göre, maslahat görmezdim. Eşidirəm, hakem. Я тебя слушаю. Bilsen, знаешь, onlar tuz nesrettiğini alan vardır. Onlar tuz nesrettiğini. Elleri de istediklerine tatlı. Все, что они хотят, то и делают. Olmuyorsunlardan hak alırlar. Senden de. Biri dolu, o все. Yok, yok. Benden yok. Тоже? Да нет, нет. Şehirdekiler kim, ben orada hak vermiyorum. Я не дают так часто, как городские. Erfim var. Ошибаешься. Yaxşı, o əclafların adı nedir? Akakiyev zavut. Bilirsen. Birinin adı Buratino'dur, birinin Şuvart. Adı Buratino, adı Gogo Şuvart. Əsl adlar nədir? Anastayaşı mənətdir. Əsl adlarını bilmirəm, amma... Anastayaşı xeymən nəzdə var. Onlar Nəsrəddini...
Но они очень близко были нас лицами. Авакерим. Авакерим. Кемейле. Помоги. Onları harada tapmaqlar. Где я их могу найти? İlla qurbanı bağlı tersi sonu Avakerim. Sənə axırıncı sualım var. Ümumiyyək tibə последний вопрос. Sən dünənki haqq hesabı görsəydin. Если бы ты был свидетелем вчерашнего случая, ты помог бы им? Не знаю. Я от тебя другого ответа не ждал. Яхши, он до меня едем. Ну ладно, я пойду. Минутку. Этот разговор, я думаю, здесь останется. Конечно. Onda get. Tagda idi. Sağ ol. Allah köməyin olsun. Get. Bok olmuş. İdi. До свидания. Хочешь взять для меня что-нибудь?
Şuraya getirin. Beni şuraya sok. Ne? Şuraya. Nayan yetme. Mənə şirədən əlavə kanyak, şampan, Ne dedi? Yüz okudun. Onu gördüm gördüm. Ne olur? Devam oğlan. Ne oldu çolayı? Sen diyorsanız yerinde oturmamışsın. Bir karşısında nasıl olan mesle sizi? Olabilir. Mocuk mu? Yaşlı bu dedi burada. Nerede ustalaydı? Yoksa baksör gelip eziştirersen. A to baksör pruyut. Bir nabiyot var ne oldu? Merak olma. İyi var mıydı? Koy içim. Yaşas bu pruyut. Necəsən? Nasıl? Normal. Bu kimdi? Aytuk'tu. Tamam mı? Ne zaman? Bunu arasa oğlan. Ben şu yerine değişesem. Bir saat. Bu saat bunu içim. Şaz, ya vipi. Gedirim. Hayat, mənə Nəsrəddin gözləyir. Siz bununla məşğul olun. Gedim əmanət. Rəng etsin. Ayaq ödüzə gündən. Deyəsən, yamansın sana. Mənə ətə olsun, pit xoçur. Deyəsən. Mənə ətə olsun. Keçi, haradasın bu vaxtda sən? İşimiz var. Ama ben yerde ne iş olabilir? Tut şu tolka zeynep. 4, 5, 6, 7, 8, 1 artıqdır. Adnan işini. 8, 92, 8, 9, 9. 10 11 Sizin aranızda şuvart kimdi? Kesinlikle var şuvart. Kimdi? Он не пришел. Его нет здесь. О, ты здесь? Он правильно говорит. Да. Да. Да, он говорит. Götür. Давно. Götür. Hamısını görürsün. Diplomatı aç. Открой дипломат. Aç değilim sana. Orada hiç mi yoktu? Там ничего нет. Aç değilim sana. Открой дипломат, я сказал. Sok gözüme. Заткни себе в задницу. Bana pullar lazım değil. Мне деньги не нужны. Bu da yadigar kalsın. Hayatım yapalım hiç. Getir onu biri. Bu biri atışması. Bu ne be? Ha? Çok çok koy. Çok çok koy. Уходите отсюда, быстро, быстро. Отключай музыку. Все, газ закрывается. Закрывается. Allah Nesrettin zahmet olmasın. Nesrettin'e, пожалуйста. Nesrettin'in ya! Nesrettin'e, я сказал. Sen sen? Это ты sen? Niye böyle geç geldin? Почему так поздно? İşim vardı, uşaklarla gitmiştim. С ребятами. Ben yaran kaldım. Hiç ne olmaz. Ne anlamamız? Sana bir kız zengelenmişti. Tebe Leyla. Tebe devuşka zvanyala. Ne diyeyim? Anne Leyla. Bilmiyorum, hiç ne demedi. Ничего не сказала. Dedi ki sonra zengeleyecek. Сказала, что потом позвонят. Ne olur. Evdeyim. Sen geliyor danışarak. Ben sürenli doma budu. Sevda'nın yanına geçmiştin. Necedi? Hazır ki sevdi bu anne. Bela da yatır. Reanimasyadadır. Lejit reanimasyon. Reşit'ten ne haber var? A, Reşit kak? Reşit'i demem. Reşit'in vaziyeti ağırdı. Reşit'in vaziyeti ağırdı.
Mən başıboş bilsəydim belə olacaq. Heç də yazmam. Yazıq uşaqlar. Dedməyin, dedi. Pis zamanədir. Plaxı övrəm. Alçaqlar, dələduzlar günü gündən artır. Nə qədər, stanovic, vəsəl boş, vəsəl boş. Narahat olma, anam, narahat olma, hər şey yaxşı olacaq. Nəhdiyyatda ola bala. Bu dəstər olma. Pis zamanədir. Əşi, bizə nə inəyəcəklər? Yəçi, bu dəyə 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 qalıyıq. Heç nə olmaz. Heç və nə budur. Gün yeni hazır. Hə, gəl, ağzından öbürəm. Приготовь. Эй, Лимон! Эй, Лимон! Парая! Иди сюда. Я садил Форда. Что-то он не в себе. Истидиама. Здравствуйте. Рассказывай, что случилось? Кто-то вчера пришел и нажил на ссору. Ну и что? А знаете почему? Он вас искал. Нас многие ищут. А он как туда попал? Наверное, кто-то прислал его. Или Насреддин не знал об этом. Знаешь, Вадь, узнай адрес этого Рэмбо. А ты? Подними голову, я скажу. А это ты взял информацию. Если что-нибудь услышишь, передай обязательно. Да. Ну подними голову, я тебе сказал. Ну ладно, я пойду. Обязательно передай. Хорошо, обязательно. Здравствуйте, тетя Зарифа. Салам. Салам, Зарифа. Салам. Ничеды. Вазифты ничеды. Ну как севды? Беле да. Не знаю. Посмотрим, что будет. Без. Хакимлер не говорит. А врачи что говорят? Хакимлер. Хакимлер дир. Элимизден гелен ойнучи. Врачи говорят, что сделают все, что смогут. Шükür. Яхшо олачак. Через неделю они встанут. Sənə hardan tapdın? Lazım olsun. Evdə yaxşı, sən axşam zəng edin. Aha, yaxşı, bax, edə zəng edəcək, amma evdə ol. Ne pozvanim? Hələlik. Hələlik.
Salam əleyküm. Здравствуйте. Salam. Здравствуйте. Siz Sevdan atasısınız? Bəli, mənim. Mən Müstəntiq Hacıyım. Я yoldaşım Müstəntiq. Mən çox xahiş edirəm. Bu yaşlıqları tapın. Я вас прошу. Gərək elə vicdansız olasan ki, belə vəhşilik törədəsən. Narahat olmayın, mütləq tapacağıq. Arxanı oyacağız. Onlar öz cəzalarına çatacaqlar. Amma gerek siz de bize kömək edirsiniz. Mən kömək eləməyə hazıram. Yarat başlamak. Sizi bir dəqiqə yollar. Можно вас на минуту? Мен извините, пожалуйста. Извините, пожалуйста. Инди гелерим. Я сейчас подойду. Эшиттин мен ахтарыдым. Ты что, меня искал? Азалин сатып десен. Умереть надо. Адам утаны. Тичик. Щенок. Уйта! Уйта! Айда! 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 Allah bu gözleri sana artık verir. Eyvah! Ay gözlerim! Ay gözlerim! Ramiz mənim, zəhmət olmasa deyin, Sevda Sergiyə kimdən getmişdi? Kim başla Sevdan alıştır? Rəşidlə. Rəşidim. Demək olar ki, onlar nişanlı idilər. Bəzlə bunu sözə işte, ne bəli abriçanlı. Biz faiz doların nişanına hazırlaşırdık. Ne kadar doğru riske alıştık. Belki evden vurup ki, gecikecek, veya harası gelecek. İli kuda da paylaşıyor. Hayır. Net. Çünkü ben yoldaşımdan bütün akşam evde olmuşum. Kızımızı sergi münasbetiyle tebrik etmiştik. Ramiz Malim, deyin görüm, ümumiyyatlı sizin kızınızın ne vakti sen etesen oğlu var. Ondan vaşı doçeri pakupali kartini. Ne danışırsın? O çom vi govorit? Mənim qızımın buna ehtiyacı yoxdur. Onun nəyət məcdə bilər? Mən özür istəyirəm, amma bizdə məlumat var ki... Sizin yox, yox, siz nə danışırsınız? Yox, yox. Nə məcdə bəs? Yaxşı, bəs... Rəşid barəsində nə deyə bilərsiniz? Rəşid, şəhəl məcdə? Ümumiyyətlə, necə oğlandı? Şəhəl za pəri? Rəşid, Rəşid... Demək olmaz ki, varlı ailədə. Nəcə qədəşdiniz, bəqat isəni? Onun çox gözəl anası vardı. O dünya bile çok krasivo. Atası zavod direktoriydi. Atet был директором завода. Anasının ölümünden sonra... После смерти матери... ...şişkiye kuşandı. Atet spilsi. Ama buna bakmayarak Rashid çok terbiyeli bir... Rashid был воспитанным мальчиком. Öz gücüne üniversitete dahil oldu. Поступил в университет. Büyük ümitler verdi. Подавал большие надежды. Herçend benim yoldaşım... Хотя моя жена... ...oların görüşünü itiraz ediyordu. Ancak ben indi... Görürüm ki, öz fikrimdə yanılmamışam. O, mənim qızma layiq olmalı. Mənim qızma o xilas eləyib. Deməli, onun razısız. Значит, вы довольныyim? Bəli. Да. Да. Рәшид bir neçə bıçaq yerə salıb. Несмотря... Amma buna baxmayaraq, mənim qızımı qonşu darvazayacaq özü gətirir. Сам её до следующих ворот. Bunları mənə, onları gətirən kişi danışdı. Мне сказал тот мужчина, который их привёз. Ахырыncı сөзі. Последними словами его были. Ата, бұл бізі хлас елі. Отец, спаси эту девушку. Сказал и потерял сознание. Өзір сиям, Рамиз мәлім, дәдіңізі тезәлдім. Извините, что я отвезел вас. Сау, жди. Сау. Извините, я пойду. До свидания.
Сержант. Салам. Здравствуй. Салам. Здравствуй, здравствуй. Недесен, сержант. Расскажи, сержант. Сами говорите, чем еще не втердим. Как тебя увидел? Сауна, я могу. Как тебя увидел, сержант? Я тебя его. Танышки говорим, недесен. Чоктан говорим, сами. Где ты был? Sen ne oldu? İnstruktörden aşıyor aşıyor. Bir şey uçursun. Hele okuyorsa. Hele var. Ya prosta bağlı. Geç. Prohadi. Geç içeri. Sen bakalım. Ha. Это твоя комната? İsteyim. Görürsen de böyle yaşayırız. Ne вот так и живем. Yaxşı. Sen onda bir stekan çay iç. Ben yuvunup gelirim. Ben fayda pomoysi prödüm. Oğluna ne oldu? İşte ничего не случилось. Aşıyor aşıyor. Canı bəşdi. Da net, krevki parin. Ay, qoy qalıb, özüm sizə. Özüm sizə, sən gedişində o. İdi zanimat. Məni gözlə, hə, içəri getmə. Ты только жди меня, никуда не уходи. Yaxşı, qoy bəyək. Хорошо, подожди. Danış görüm necəsən? Rasqazvay. Nə var, nə yox? Çəm zanimayırsın? Öyləməm sənki. Necə gülsün işi? Mənim sənə bir işim düşürə. Znayış, bizə qonaq gələyək. Gosti. İstəyirəm bir iki gün burada qalım. Я хотел бы на несколько дней остаться Əyər, здесь. Əyər mümkünsə. Если можно, конечно. Ona sözdür. Ну, о чём ты, сержант? Айдер. İstəyirəm. Qurbandı sənə bu otaqlar, açarı ilə bir yerdə. Vot tibə ključ. Bir gün yox, neçə gün qalmaq istəyirsən, o qədər qal. Çayın rəisi, yataqxanadır da. Atıcıcı. Alo? Alo? Kimdi? Kto? Kim? Leyla. Leyla. Yox, qızım, evdə yoxdur. Yox, Leyla nədə doma. Kağız yazıp koyup diyor, halası güle gelir. Написал на бумаге, что уехал к тете. Ha, yaxşı. Хорошо. Gelende diyerek. Передам. Alo. Сварыш кабы. Видите заказ, пожалуйста. Yine gelip oturmuşsan burada. Что, опять пришёл сюда? Хорошо, я лев. Что, понравился? Щенок. Саня, бро, кем гендер? Кто тебя прислал сюда? Dinliyse benim dediklerime kulak. Kutu slyşil meni anlimatilni. Senin de. Tibe. Hava çarmende. İşini bu gece bitirmeliyim. Prikonsul. O gece bizim adamımız. Atasın yanı biraz abi yedi. Atı slyşil patronu живо осталось. Açı şişteyim. Nasıl çok atlı düşürsüz. Atı slyşil много güzel emesi. Korkun ki. Ben sizin işinizi bitirmeyim. Ya vas ne prikonsul. Gel açılama. Zatkın şişini. Ah!
Ne kto tam işi? Давай, ты же не бьёшь меня. Если вы не бьёшь, я вас прикончу. Не подходите. Мне Буратино нужен. Maşka sen git. Maşka sen git. Ben görün bu nedir. Ya sen çok tanıdın. Ya sen sana çok böyle verdi ya. Bu saat senin sürsümülerini sindirir. Kanımı içecek. Benim kanımı her adam içebilmez. Ne kanımı ne kanımı ne kanımı ne kanımı. Bakar. Basın yapın. Получил свое? Таныш. Рассказывай. Кими гендермисен сюда? Кого ты прислал к нам? Таныш, кими гендермисен? Там я сказал, скажи. Элим, ацкина. Херчей дейм сана. Я тебе все скажу. Ацельми. Надвижи. Он хочет, чтобы мы развязали ему руки. Ацин эллерни. Развяжите ему руки. Ты хочешь знать, где он живет? Куда я? Иди к нему. Башня. Алкалин друзей не продает. Оставьте его мне. Спасибо, Алкалин. Теперь мой очередь. Извиняю, я не стемаздым. Я не хотел бы, чтобы на лана теч позаразу. Я с ним один хотел справиться. Кой бы ты гиришься на. Пусть еще раз придет. Эх, тонга, ведь битчим азарам ага. Как тараканов отравлю их. Как ты себя чувствуешь? Ты нормально ничего? Мал саламат. Послушай, пока ты отцел, а я керем всегда будет жить. Лап яхши. Ну, отлично. Senden bir xahişim var. Demek ki bir işe adına prozba. Uşaqlardan birini koşu mənə. Dayım ya adına o malik. Qoy Buratino onu göstersin. Kusun ne pokajet Buratino. Sağla yararsan. Zavtara pridiyoruz. Zeler. Sdelayim. Yaxşı. Onda ben gettim. Yapardım. Esselama. Yedi. Zbogu. Ağlama Çingiz. Ne plak Çingiz. Do svidaniya. Ama Çingiz buraya. Çingiz idi sudan. Иду. Ардайден. Где ты был? Куда ты чекишься? А это что такое? Да че лебеля? Да просто так. Печарчилыгды. Дарыхмыйым дея чекирам. Чтоб не было скучно. Бельче.
Bəlkə deyəsən haradaydın. Gətə bu. Soruşma. Не спрашивай. Сержант, gəl ürəyini aç. Сержант. Olmaz. Расскажи. İnkimə məndən. Mən səni heç vaxt belə görməmişəm. Я тебя никогда таким не видел. Danış görüm, nə olub? Скажи, что случилось? Danış. Yax, bu dərdi dostla bölməzlər. Какое горе говорили с товарищем? Niyə? Dostla bölməzlər. Мы раскарыды с вами аз гюнах иштетмишек. А что, в армии у нас было мало грехов? Ядна салым. Напомнит? Ях. Не надо. Ядма салма. Онда. Онда не гёрм нолу. Что случилось? Яхш, кулахас, дос. Слушай. Алло, алло, алло. Роза! Роза! Менем, менем, Сугра! Сугра! Necesiz? Навальный ул? Бро бах! Слушай! Бабек gelmiş size! Бабек не приходил к тебе? Yok! Нет! Эле биле зенгеледин? Да просто так позвонил. Ха, эле бидим сиздеди. Я думал, что он у вас. Сау! Инди necede? А теперь как? Не дейм. Не знаю. Халы харабды. Положение сложное у них. Да. Vəziyyəti çox pisdir. Sabah ümidi yoxdur. Çox ağırdır. Не знаю, да завтра поживёт. Yaxşı, ürəyini sıxma. Ну ладно, не волнуйся. Dayan. Stoy. Hələ vaxt var. Ещё есть время. Getdik. Пошли. Салам алейкум. Мен докторла данышмышам. Я договорился с врачом, что вы сейчас придёте. Я же без денег не оставлю. Я же не оставлю. Ну ладно, иди, проходи. Из милиции, отойдите. Что это так? Salam kızım. Здравствуй, доченька. Лейла, балам, hiç yerde yoktu. Лейла, его нигде нет. Bütün dostlarına zeng elemişim. Halası gile zeng elemişim. Зачем его товарищу? Bilmirəm. Не знаю.
bilirsən gümanım hara gəlir? Deyirəm, bəlkə oradadır. Əsgərlikdə ondan bir yerdə qulluq eləmişdir. Tayratda olandı. İndi azidə oxuyur, yataqxanada qalır. Ged ora, mən oranı tanıyıram. Əgər oradadırsə, tez mənə zəng elə. Tez, tez, nigaranam. Yaxşı. Sağ ol, qızım. Sağ ol. Geç. Проходи. Давай ещё яндрем. Сейчас включу свет. О. Нейнуша. Что ты сделал? Гедеш? Сенге. Наша района. Иди, я завтра пойду. Nədir? Xoşu istəyir. Yaman yüngülləşdim. Asbijult. Mənə bax. Palermo Bakının yanında lap yalan olub. Lap üstəlkat Palermo. Gördün o, lap gangster kinolarında kişimi. Edik müqəcəl adı qədər profesional obiyyəcə. Əl qul atır deyə Yaman, gördün o çaqqal. Yaxşı da çatdıq. Vizyon. Çaqqal, çaqqal. Allah şir vaxtında çatdıq. Sağ ol, bu uşluğunuz bir yəni. Bilirsən, uşaq idi. Bilirsən, Tahir. Zəyir, Tahir. Bəlkə yataq. Borcu paspiyyə. Yaman yorulmuşam. Bak, buraya gəndin, hə? Yataq. Tıplayın, əsqəl. Yataq. Bacım, spad. Sabah ağır gündə. Bizi spad. Yaxş. Zəhər, Tahir. Spakonu noc. Nədən bitkin? Yuxarı qaldırın. Bunda şəhət alın. Dərindən nəfəs alın. Nəfəsinizi bıraxın. Tərəfliyin. Bir, iki, üç, dört, bir, sen belbeste yaptın. Ne olur, niye böyle tezden? Baş mı takranı? Doğru, derse geçirsen. Ne olur, kapatılır. Bugün dersimiz yoktu ahı. Al nasıl yol yasak, ne dedi? Yoktu sonunda ya. Bu da geçti. Lazımdısa durum. Yesin o da yapsın. Ya durma. Yat. Bu insanın ne bir işi yok. Yat. Onda ben presentim. Yat. Хорошо, я буду спать. Hakim, yalvarırım evet, size. Başım. Doğramayın ne onu. Diyor. Verin onu bana. Verin. Aklayın onu. Yalan bir şey. Verin bana. Ne verin. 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 Ah!
Gəlin, açıqdır. Войдите, открыто. Салам. Здравствуйте. Салам. Здравствуйте. Рахмет olmasa deyin. Скажите, пожалуйста. Бәли, мәнем. Evet, evet. Bilirsiniz. Да, я. Здравствуйте. Бабик, hardadır? Где Бабик? Мен özüm onu 2 aydan çoxdu görmürəm. Да, я сам его 2 месяца не вижу. Onu hardan tapmaq olar? Скажите, пожалуйста. Он мне очень нужен. Он мне очень нужен. Бәс siz kimsiz? А вы кто такой? Mənim adım Leyladır. Меня зовут Лейла. Leyla. Siz yəqin nəyəsə səhv salırsınız. Mən, çünki doğrudan da özüm onu çoxdan da görmürəm. Amma, böyüm əmuniyyətlə sizə kömək edərdim. Ya suda gözüm, pomoq bu var. Bəlkə çay içəsiz? Yox, sağ olun. Yaxşı, mən gedim, sağ olun. Ya paydu. Birdən, birdən babəki görsəm nə deyəm ona? Ya uvizu, što yəmə peredət? Bilirsiz, ona deyin ki... Peredət yumu... Rəşid artıq yoxdur. Rəşid artıq yoxdur. Necə? Što? Babek, Rəşid tərk içindi. Otur bazan deyirsiniz de, bana varlar gəlir. Gör akşam akşamsı bilə sala bilirsiniz. Narahat olma, sen narahat olma. Не волнуйся. Diyesen bugün işimiz çok olacak ha. Ne сегодня рабочий Шагу, много будет. Gelin bu da şeytanist. Ребята, милис чавры. Бросьте это дело. Niye gizledir ya? Azalım milisi. Niye başınıza oyun açırsınız? Kurban olun size. Zaten bu sen milisi. Leyla. Ben özümden yok. Ben az seyahattan korkuram. O bismisliğinin жизни boyası. Gitti. Пошли. Uşaklar. Ребята. Мугайет olun özünüzü. Будьте осторожны. Я вас прошу. Если через час не придем, уезжайте. Thank you.
Hörmətli dostlar, дорогие друзья. Hörmətli qonaqlar, уважаемые гости. İcazənizlə, с вашего позволения. İndi də bizim hamımızın sevgili müğənnisi. Послушали. Həm də mənim ən yaxın dostum Sabir Novruz. Нашего певца. Öz gözəl səsi ilə. Моего близкого друга Сабира Новруз. Buyur, Сабир. Пожалуйста, Сабир. Gülkün tövkel dağdan her yana Ey açıp zülfünü tövkel dağdan her yana Şiveyi nazire dünyanı eden virana Ey ya Bu melahet bu letafette bir insan olmaz Kim diyor kimseni teşbih kıla insana ey ya ya Rengi rüksarı nedir konsa gülüşer bende El adı hüsnü ruhu eti saçı reyhane La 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 Çekiftir çeşmin Kütürü gidi zelalim şev salı feryane Kül! Mənim öz yarıma bak gör ne maram ile gelir Mənim öz yarıma bak gör ne maram ile gelir Özü ceylan balası bir deste maralla gelir Özü ceylan balası bir deste maralla gelir Taşaram dağızda senin elin dala güzel Feryat elin dala güzel senin Balası bir deste maralla gelir Özü ceyran balası bir deste maralla gelir Aşaram dağızlar senin elin daha güzel Feryat elin daha güzel senin elin daha güzel Ne oldu sana? Ne oldu sana? Gel size bir şey de var. Stoltu. Geldin. Pişol. İşlerim. Я тебя слушаю. Sizin biznesle hiçbir işim yok. Я не хочу вмешиваться в ваш бизнес. Ama uçaktan lan hakkı hapçı etmeliyim. Но с этим продуктом я должен рассчитать. Bura bak küçük. Слушай, щенок. Siz suyu koduk. Заткнись. Ayağımın altından kuyu kazırsız. O nasıl öldü şu an? Bilemiyorsunuz. Думаешь, я ничего не знаю, что вы натворили. Hiç haberim yoktu. Bu yer size besil yer. Это место вам хватит. Burada size hiç kim mani olabilmez. Здесь вам никто не помешает. Lan hele mani olsalar da itiraz edemem. Если даже помешают, я не откажусь. Bu senin akrınızı imtihanınız. Dolar sayın kenara. Atadiniz İslam'ın sorunu. Tahir. Tahir. O benim. O boy. Kendini öldüreceğim. Bu şistok istiyordu. Harik. Посмотрим. Gəlin çatıb, bırak ki, qax kötü.
İndi mən sənə göstərərəm. Pokazuj, pokazuj. Обязательно должен что-то случиться. Я сюда ратик. Он уже чем велел. А я тут при чем? Нанем хатрым. Ради меня. Лейла, если через 10 минут они не придут, я уеду. Əminəm ki, Nadir, mənimlə işləməyə razıdır. Sən də rabotəcə. Səndən xoşum gəlir. Dəmək qədər olsun. Al. Nə? Lazım olsa gələrsən. Yəsi, nədə budit, Nadir? Yət, yaşa özünə. Yədə, jüvi. Lazım olsa tapar. Yəsi, nədə budit, Nadir? Берите этот мусор. Барабах. Все, не езжай. Лесен Уларды. По-моему, это они. Да. Я это не вижу. Идет. Прошу тебя.
Paşayev! Paşayev. Sen hepsi onları. Bu arıştı onun için. Hayat ederim. Ellerin dişti ya. Rutini paslaştı. Dünyanın üstte dolanır her an intikam modu. Gönlünü yaşa, şeytana uyma insan evladı. Kralım, sevdim. Bilmem anladım. Yaşık, baktım adaya. Leyla, Cumali Aleyha. Burak Yana, Fikret Manyadı. Şuat, Yaşak Ganyadı. Ali Kerim, Ulgar Aliye. Mert Badyatı, Sakıra Zorak Yanalı. Raziz, Karayel Gassanı. Zalifte, Raman Gazzeli. Adil, Cangül Sultanı. Enver, Mutfar Manyadı. Cuma Enver'in, Nuriye Akınadı. Burak, Saadet Manyadı. Girek Ulgar'a, Ali Baba'yı. Nasrattin, Yaşak Manyadı. Kost, Kristina, Sabir Novrozov, Deniz Şarifov, Yunus Aliyev, Polkovnik Dmitri, Deniz Melikov. Постановщик трюков Кадыр Мугбилов, каскадеры Чингиз Исмайлов, Рамиз Исмайлов, редактор Орхан Садыков, директор фильма Гудайт Гаджиев, продюсер фильма Васил Мусаев. Съемочная группа благодарит Агасян Гюзерова и Эльдониза Горина за содействие в съемках. Спонсор фильма – городская торговая коммерческая фирма «Олимп», город Пермь.